Sen göğe bakırdın. Ulduza sitayiş edirsen. Gündüz vakti sönen ulduz perestişe layık değil mi? Demeli onda ay ve güneşe de sitayiş edemirsen. Çünkü ay gündüzler, güneşte geceler görünmür. Benim Allah'ım bunların hamısının üstünde. Ezeli ve ebedi olan Allah. Tek ve benzeri olmayan. Görünürsen uşak olmağına bakmayarak. Özüne menden, gitmirden daha yaxşı tanrı seçmişsin. Elə bir tanrı ki, həm səni sevir, həm də dualarını qəbul edir. Bu da məbuddur. Bu qədər əzab çəkib fəryad elədim, heç bir kömək eləmədi. Sənə minnətdaram, Yusif, minnətdaram. Bu necə? Salam əzizləyicilər, videonu bəyəndinizsə abunə olmayı, abunə olub bəyənməyi unutmayın. Şimdi lələlik, gələn videolarda görüşərik.